Salam dəyərli kanal izləyicilərimiz, Xırdalan tam mərkəzində, Heydər Parkının qarşısında körpü binada yeni bir 3 otağa düzəlmə mənzilimiz satışa çıxarılıb. Bura mənzilin həyəti bu formadadır, görürsünüz. Keçək sizi evin iç hissəsi ilə tanış edeyim. Dəyərli kanal izləyicilərimiz, mənzilimiz 16 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 58 kvadrat metrdir. Qupçalı bir mənzildir. Bura gördüyünüz kimi qonaq otağı, zal studiya tipli bir mənzildir. Keçək sizi otaqlarımızla tanış edeyim. Binada qaz, su, işıq daimdir. Xırdan ən gözəl kompleksində yerləşir. Bura bu formada geniş bir hamamı var. Bura bir yataq otağıdır. Bura digər bir yataq otağıdır. Görürsünüz, həmçinin yataq otağından qarşıya balkona çıxışı var. Kombisi radiatorla qurulaşdırılıb. Gir yaşa bir mənzildir. Dəyərli kanal izləyicilərimiz, bu mənzili əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalınıza abunə olmağı unutmayın ki, belə bir gözəl mənzilə çıxdıqsa sizin də məlumatınız olsun. Sağ olun.